Bax, budur mənim evim deyən YouTube izləyicilərim, sizlər üçün belə bir gözəl həyət evini satışa çıxartdım ki, elə siz də deyəsiniz ki, bax, budur mənim evim. Bəli, dəyərli dostlarım, budur sizin eviniz. Mən sadəcə bir vasitəçiyəm. Çox gözəl ev, binənin mərkəzində 136 nömrəli məktəbə yaxın, qapısı jalüzlə belə açılıb bağlanan addenli yeri, həyəti, bacası, qəşəng toy, bayram eləyə biləcəyiniz möhtəşəm və gözəl balkonu olan bu həyət evimiz satışa çıxıbdır. Dəyərli dostlar, Ayşə xanımın ilk olaraq əlaqə nömrəsini deyirəm 055 570 96 40. Mənim əlaqə nömrəm 051 558 08 28. İndi isə daxil olacaq evin içinə. Evimizin qiyməti 110.000 Azərbaycan manatına, heç nə 110.000 Azərbaycan manatına bu evi gəlib əldə edə bilərsiniz. Çünki 2 mərtəbə, qoşadaş, həyəti bacası geniş, mərkəzdə, məktəbə, bağçaya, hər bir yerə yaxın, astronovka marşruta yaxın belə bir gözəl evi tapmaq çətindir. Keçək indi isə evimizin tam ətraflı məlumatlarını verim. Evimiz 1-ci və 2-ci mərtəbəsi koridordur. Çox səliqəlidir. Gördüyünüz kimi qapı pəncərələri çox gözəldir. Boy-ha-boy buradan panorama evə işıq verən pəncərəmiz mövcuddur. Və indi isə keçək ilk otağımıza, mətbəximizə və sanitar qovşağımıza 1-ci mərtəbədən başlayaq göstərməyə. Gəlin bura. Bura evimizin 1-ci mərtəbənin dəyərli dostlarım, gördüyünüz kimi zalı, geniş panorama pəncərəsi, kombi xətləri, radiatorları, yeri istipoldu giriş koridordan dəyərli dostlarım və gözəl aboylanmış belə bir dekor işləri də mövcuddur. Evin dörd bir yanına keçəcəm. Evin dörd bir yanını sizlərə göstərəcəm, tam məlumatınız olsun. Dəyərli dostlar, sanki gəlib evə yerində baxırmışsınız kimi baxın, izləyin ki, mən də bu ürəyimdən və könlümdən olsun. Dəyərli dostlar, dəyərli izləyicilər. Mətbəximiz genişdir, sizə onu bildirim. Dəyərli dostlar, 5-in 6-ya belə bir geniş, iri mətbəxdir. Gördüyünüz kimi mətbəxi tam sizlərə istəyirəm, göstərəm, çatdıram hər bir şeyini. Pəncərəsi zadı çox qəşəng genişdir. Beləsi 5 metrdir. Bax dostlar, uzunu da 6 metrdir. Təklə 30 kvadrat burada. Və burada qapı görürsünüz. İndi hər kəs deyər bu qapı nədir? Yəqin ki, sanitar qovşağına açılır. Xeyr, mətbəxdən sanitar qovşağına qapı açılmaz. İndi sizə göstərirəm. Xanımlarımız diqqətlə nəzər eləyin. Aha, bura pilləkən altı yığılan qladovka yerimizdir ki, mətbəximizdə olan artıq nə qədər balon, banka, qazan, tabaq, nə bilim, nə var, gətir bax belə bir geniş böyüklükdə olan belə deyək də əldamı kimi yığın bura. Allah xeyir versin inşallah. Bütün nə qədər varenna, özü əzan vaxtı, əlhamdülillah. Allah! Dostlar, bütün hər şeyi gətirib yığa bilərsiniz yəni ki. Üzürü sayarsınız dəyərli dostlarım. Keçək inşallah otaqlarımızın digər otağı, sanitar qovşağımızı da göstərim sizlərə. Dostlar, sanitar qovşağımızı da göstərim. Baxın. Burada necə deyərlər, təmizlik imandan gələr. Burada evimizin sanitar qovşağı moydadırı. Bütün hər bir şey tam qaydasında. Gördüyünüz kimi çox gözəl bir sanitar qovşağıdır. 1-ci mərtəbə və 2-ci mərtəbədə də eyni sanitar qovşağı mövcuddur dostlar. Keçən indi qalxıram sizlərlə 2-ci mərtəbəyə. Gəlin. Ya Allahın adı. Qalxaq 2-ci mərtəbəyə. Gördüyünüz kimi bax 2-ci mərtəbədə belə bir gözəl koridordur. Çox super. Amerikan variantı dizayn olunub. Mən belə evləri şəxsən Amerika dizaynında görürdüm. Bu belə bir dizayn evləri. Çox gözəldir. Koridoru qəşəng, geniş, iri və səliqəli. Balkonunu göstərim dostlar. Bura evin balkonudur. Gördüyünüz kimi geniş, iri bir balkon. Bütün bina deməli olar ayaq altında qalır burada gördüyünüz kimi. Rahat bir şəkildə hər bir şey səliqəli. Özdə pəncərədən də ki içəri görsənmir.
Gəlin keçək otaqlara. Birinci sanitar qovşağına keçək, sonra otaqlara keçək. Gəlin bura. Bura bax gördüyünüz kimi ikinci mərtəbə sanitar qovşağı. Yaddan çıxmamış dedim girək baxın. Gəlin otaqlarımıza girək. 3 dənə də yuxarıda otaqdır. Gəlin bura. Aha, bu bir otağımız. Geniş, panorama pəncərə, balkona çıxışı, çox səliqəli belə bir otaqdır. Qapıların üstünü görürsünüz, evin aboyunu görürsünüz. Dostlar, hər bir şey göstərməyə çalışıram da sizlərə. Diqqətlə siz özünüzdə fikir verin, xahiş edirəm. Aha, bura bizim digər bir yataq otağımız, geniş, iri, işıqlandırılması, televizor, xətt kabellerinin kimi hamısı öz qaydasında gördüyünüz kimi. Yəni, hər şey necə lazımdır, kataloqda görülübdür. Keçək indi isə digər otağımıza dostlar. Burada bizim digər otağımızdır. Burası uşaq otağı üçün çox yararlıdır. Qəşəng də evdir. Real alıcılar buyursunlar. Təkrar edirəm. Ayşə xanımın əlaqə nömrələri 055 570 96 40. Mənim əlaqə nömrəm 051 558 08 28. Ayşə xanımın əlaqə nömrə deməli hədəf sözü bunlardır. WhatsApp'ımız aktivdir. Gəlməmişdən öncə də buyurun zəng edən dəyərli dostlar, dəyərli izləyicilər. İnşallah gələn görüşlərimiz üçün kanalımıza abunə olun, dəstək üçün kanalı bəyənin və paylaşmağı da unutmayın ki, belə bir gözəl həyət evlərini məhz sizlərlə inşallah biz hər gün çəkək, hər gün də paylaşaq. Sağ olun.